Hansı xəstəliklər zamanı nə etməli? Temperatur yüksələn zaman xəstəni yatağa uzadıb, əynindəki isti paltarları çıxartmaq, alnına yaş əski qoymaq, temperaturu 38 dərəcədən artıq olarsa, qızdırma salıcı dərmanlar vermək lazımdır. Qızdırmanı aşağı salmaq mümkün olmadıqda, həkimə müraciət etmək lazımdır. Çünki qızdırma hər hansı bir xəstəliyin əlaməti ola bilər. Mədə bağırsaq pozğunluqları zamanı qarında ağrı, qusma və ishal baş verir. Bu zaman xəstəni ailə üzvlərindən tədric eləmək və anus ətrafını yaxşı yumaq lazımdır. Bir neçə gün pəhriz və bitki müalicələri ilə əlamətlər aradan qalxmasa, mütləq həkimə müraciət etmək lazımdır. Zəhərlənmə. Zəhərlənmə zamanı həkim gələnə qədər təcili xəstəni qusturmaq lazımdır. Xəstənin dilinin qaydasına basmaqla xəstənin süni sürətdə qusturulması müalicənin yarısı deməkdir. Qırc olma zamanı həkimə qədər xəstəyə yardım etmək vacibdir. Bu zaman xəstəni düz yerə uzadıb, özünü yana çevirmək lazımdır. Xəstənin əynindəki sıxıcı paltarlardan azad eləmək, pəncərələri açmaq, ətrafdakı adamları xəstədən kənarlaşdırmaq lazımdır. Burun qanaxması zamanı xəstəni sakit uzadıb, alnına soyuq suda isladılmış dəsmal qoymaq lazımdır. Qanaxma güclü olarsa, burun dəliklərinə tampon qoymaq və mütləq həkimə müraciət etmək lazımdır. Çünki burun qanaxmaları həyat üçün təhlükəli sayıla bilir. Burun qanaxmalarına qan yarındırıcı orqanların xəstəlikləri zamanı yüksək arterial təzyiq olduqda, burunun selikli qişaları genişlənməsi və yaralanmalara səbəb ola bilir. Kanalımıza abunə olub videoyu bəyənməyi unutmayın.